messed up in the worst way. Don't feel like it could take on the world. Salamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şad oldum. Kanalıma hala da abone değilsinizsə abone olmağı unutmayın. Rəylərdə görüşərik inşallah. Bugünlərim qaça-qaçla səhər-səhər Nazlını dərsə aparmışam. Səhər deyəndə elə bil mən ilk dəfə idi Nazlını məktəbə, daha doğrusu hazırlığa aparırdım gəzə-gəzə. Ona görə biraz tez çıxdım, amma 9 tamamda çıxsam tamamilə kifayət eləyər məncə. Onun yarısı hazırlıqda olmalıdır. Yarım saatda çatmışdıq artıq, tez çatmışdıq. Yəni 9-a qalmış çıxmışdıq. 15 dəqiqə tez çıxdıq. 9-15 dəqiqə qalmış çıxdıq. 10-15 dəqiqə işləmiş oradaydıq. Gərək elə 9 tamamda çıxın bundan sonra. Nazlını hazırlığa qoydum və geri evə qayıtdım. Saat 9 tamamdır. Daha doğrusu 10 tamamdır. Avtobus gözləmək, avtobusdan geri qayıtmaq yarım saatimi aldı. Belə, indi tez işlərimi görüm, çünki 11 tamamdır, təzdən Nazlı hazırlıqdan çıxacaq. 11-ə 15 dəqiqə qalmış çıxsam evdən, məncə kifayət qədər bəs eləyər ki, avtobusdan gedib Nazlını götürüm. Qaydanda yenə piyada gəzə-gəzə gələcək, çünki həm gedəndə, həm gələndə, həm Nazlı, həm də mənə gəzmək olsun deyənə, idman olsun bir yandan da. Ona görə də düşünürəm ki, gəzərək gedib gəlmək daha yaxşıdır. O, Nazlıya baxacam indi. Çünki gedəndə də gəzə-gəzə gedib ola bilsin, istəməsin. Avtobusdan qaydarıq. Baxaram ona. Dedim, biraz oturum burada, dincəlim. İndi girmişəm evə. Patarya maşını qoşacam. Mən 45 dəqiqə evdə olacam. Bu 45 dəqiqə ərzində qaraları asxodda və soyuq suyla yuyacam. Çünki yay vaxtı verirsə tez-tez dəyişirik deyə. O qədər də kirlənmir geyimlər. Başqa da indi nəyi çatdırarım, onu eləyəcəm. Belə, sonra da hansı işlərimi çatdırsam, onları eləyərəm. Belə toparlanmalı işinə yoxdur. Yataqları falan zətən çıxmadan, yuxdan duran kimi toplayıram mən deyə. Səliqəlidir. Sadəcə, məsəl üçün, ortalıqda bəzi şeylər var. Çatdırsam, evi toz soranlayaram. Nə bilim, baxım da, nəyə çatdırsam onu eləyəcəm, sonra Nazlının dalınca go. Bir də keçən vlogda göstərmədim sizə. Keçən vlog dediyim dünən idi əslində, sadəcə sizə bir gün arayla paylaşıram deyə göstərməmişdim. Bir də kuxnanı toz soranlayacam indi. Balaca xərçə almışam, bura uyğun. Xərçə deyəndə kilim deyirlər türkülər. Hansı ki, paltarıya maşını atıb yumaq da olur. Məncə daha rahat olar. Əvvəl burada başqa daroşka var idi, mamam vermişdi. O bizim maşına yerləşmir, yumaq falan çətindir. Ona görə də kilim aldım. O kilimi istifadə eləyəcəm burada. Bir dənə də balacasını almışam. Koridor üçün düşünürəm ki, orada qapının girişini atım, hamamın qapısı açıq qalın. İşığı da yanıq, çünki mən oradan paltar götürmüşəm, bağlamamışam. Paltarıya maşını qoşum, buranı bağlayaq, işığını söndürək. İndi paraşok töküm. Nazlını çox üstü geyindirmişdim, gedəndə işığın əksinək. Ona görə yaxşı ki, qısa qol götürmüşdüm, dəyişdim, orada məktəbə çatan kimi hazırlığa. İndi yenə əlavə qısa qollar götürmüşdüm. Paltaryon maşını bitməyinə az qalıb, yatağı falan dediyim kimi, səhər duran kimi topluyuram mən. Pulları toz soranladım, qaldı güzgülərin tozunu almaq və yeri silmək. Nəinki güzgülərin, yəni üst çətlərin tozunu alacam. Nazlının otağında toz soranladım, yığışdırmağı səhərdən yığışdırmışam zətən. Artıq evdən çıxmalıyam, çıxmamış tez bunları göstərim. Dünənəri marketdən salfetka, quru salfetka, yəni mətbəx salfetkası, nəm salfet, asperoksu aldım, sarı göç. Bunu evimdəki günlərimdə görmüşdüm, təriflədi, ona görə almışam. Həm də qiyməti münasib idi, yoxlamaq istədim. Paltarlarım bitdi, amma sərə bilməyəcəm, çünki artıq çıxmalıyam. Açıq qalsın, gəlib sərəcəm. Sizə bəhs elədiyim kilim budur. Görürsünüz, çox da böyük ölçü deyil. Səhv eləmirəmsə 1.20-dir.
Beləsi də olmalıdır ya 50 ya 60. Ondan çox deyil. Buraları hələ ki belə qalır, ev yoxdur. Bunu bir də kiçik razmerini almışam. Bu da kiçik razmeri. Bu da kiçik razmeridir. Sadəcə yoxlamaq üçün belə attım bura ki, məsəl üçün ala bilərəm mi bundan 2 dənə, birini bura, yəni birini sağ, birini sol. Nazlı hər gün 5 ilə gəlir mənə. Hı? Mən də ona hədiyyələr alıram. Nə aldıq bugün? Konfet. Bir dənə. Tofito konfetdir də. O birisi nədir? Jelibon. Jelibon. Nazlını gətirdim. İndi ağları qoşdum. Ağlardır, sonra stol üstü dəsmallardır, dəsmallardır, maykalardır, belə şeylərdir. Yəni ağ olan nə varsa hamısını attım, yuyulsun. Biraz Nazlan dolabında dəyişiklik elədim. Alt hissəyə gətirdim. Toz soranım var, onu qoydum. Digər evdə istifadə elədiyim yadınızdadırsa. Onu ora saldım. Zaten bura boş idi, boş-boşuna qalmışdı. İstifadə eləmirdim. Sumkasını, nə bilim, artıq şeyləri yığırdım. Elə ciddi bir şey yox idi içində. Pastellərin hamısını gətirdim bura. Nə qədər pastel var idisa, Nazlanın, mənim, hamısı buradadır. Bu dolabda Nazlı'nın pastelləri var idi, sumkaları var idi, başqa da heç nə yox idi. Çünki digər paltarlarını ora yığıram, qatlanılacaqlar, asılacaqlar da burada olduğuna görə bura boş idi. Orada da zakolkalar olan, belə qab düzəltmişəm, onun içindədir zakolkalar. Belə, bu qutunun içi başdan ayağa qara qırmızıdır, yəni qaradı üstündə qırmızı güllər falan, yəni bu dəst, iki dəstdir, üç dəstdir hətta orada. Burada da ağlar və narıncı, kremovi bu tip açıq rənglər. Bu arada kilimin birini bura sərdim, hamamın qapısının ağzına, birini də mətbəxə sərdim. İndi o zibil vedrəsini də oradan çıxaracam. Gəl o yana keçir, gəl bu yana keçir. Onu buradan çıxaracam. Ümumiyyətlə, burada zibil olmasın. Üstə bir dənə balaca qab qoyacam, zibili də çölə qoyacam.
sınav kuruluna sinirim. Tozumu alırım yani. Geçen başta evvel yaşına sürü kuruluyorum. Şurada da sınavı yiyip böyle üst çaklarım yani doğru üstlerimin tozunu alırım. Burada paltaryon işini bitirdim. Burada soğanla ət eləmişəm. Əti qovurdum. Əvvəlcə daha doğrusu əti bişirdim, qaynatdım. Sonra soğanı qovurub ətin suyunu ət əlavə elədim, yağ əlavə elədim, duzunu istiyordum, hər şeyini əlavə elədim. Bir yerdə də biraz bişirdikdən sonra altını söndürdüm. Burada da makaron eləyirəm, ət suyunu da eləyirəm bu arada. Mən adətən belə ət qovurub, məsəl üçün kartofla qızardıram, suyunu saxlayıram və ya başqa nəsə eləyəcəmsə sularını saxlayıram. Sonra belə makaron eləyəndə içinə əlavə eləyirəm. Ya qarnı blanka atıram, ət suyum yoxsa, ət suyum varsa qarnı blanka istifadə eləmirəm, ət suyunda bişirirəm, çox dadlı olur. Yağ da əlavə eləyəcəm buna. Yeməyim də hazır olur. Bir dənə qalacaq qazımın üstünü silmək. Bir də paltarları sərəcəm. Qaraları yığıb, rəngliləri yığıb, ağları sərəcəm. İstedim. Bu deyək ki, bayılacam elə bil. Siyah təmizliklə işim bitdi. İndi bir dənə bir türlü bunu tuta bilmədim. Təmizliklə işim bitdi. Paltarları, ağları sərib, qaraları yığdım. Bundan sonra çəkib. Harası asıq dedi. Ana, mən də gətirdim bura. Ora bəkitdim. Yeməyim hazırdır. İndi istəyirəm burada qaşıqlıq yerində biraz dəyişiklik eləyim. Bu arada düzənliyi bitirdim. Burada belə rəngi rufu xoşuma gəlməsə də hələ ki belə qalsın. Bu fırçanı tez-tez istifadə edirəm. Bunu istifadə edirəm. Bunu istifadə edirəm. Və 5 dəqiqə keçmədən yenidən geri dönüş. Sevmədim onun rəngini orada. Belə daha yaxşı oldu. Əslində, əvvəldə belə idi. Sadəcə yuxarıdan bəzilərini aşağı düşürdüm. Bəzilərini də istifadə eləmədiklərim, qırılanlar falan var. Bunları da atacağım. Sonra burada bunlar lazımdır. Bunları da bura qoyacağım. Sonra hətta bir yerimiz boş qalıb, orada qoya bilərik bir şeylər. Belə mətbəxtə işim bitdi. Çox xoşuma gəldi kilim. Bu birini də alıb o tərəfdən sərəcəm. Qəşəng, başdan başa olar. Buranın ışığını söndürüm. Yeməyim də hazır. Nazlı yedi. Qaldım Elşatla mən. Burada mətbəx dolablarının üst qapaqlarını hamısını sildim. Düzdür, mətbəx videosu təmizləyəndə çəkəcəm. Həm içini, həm çölünü. Sadəcə gözümə narahat dəydi. İstədim ki, təmizləyim.
tozluydular. Çox üst-üstə yığılmadan sildim. Yenə də silib tam təmizliyi eləyəndə sizlə də bölüşəcəm. O da YouTuberin evində ola biləcək bir şeydir. Yapışdırmışam ora, rahat olur video çəkəndə. İstədiyim vaxt, istədiyim yeri dəyişə bilirəm onu. İndi isə Nazlı ilə dərs eləyirik biz. Nazlı yazır. Baxın, azacıq qalıb. Aferin, balam 5 plus alıb. Qutardı, sonun bir dənə qalıb. Aferin, bağla. İndi oxuyaq. Taplısı, yazılısı. Büyüklü. Büyüklü, küçüklü. Aferin. Bu nədir? Otur aşağı, otur. Tüktür. Lələk. Lələk tükür. Lələk. Necə hecalıdır? Lələk. İki. Bir də ayrı hecalara. Lələk. İki. İki hecalı. Necə dənə L hərfi var? Bir də. Yox. İki dənə. İki dənədir. Bir dənə əl çala çala elə L hərfini tap. L. Lə. Lə. Lək. Lə. Lək. Neçə dənə L oldu? İki dənə. Neçə dənə ə hərfi var lələkdə? Lə. Lək. Ora baxma. İki. İki dənə ə hərfi var. Alma. Alma. İndi ora baxma. Neçə dənə A hərfi var? Alma, iki. İki dənə A hərfi var. Neçə hecalıdır? Alma, iki. İki hecalıdır. Çap A'sı, yazı A'sı. Böyük A, küçük A. M. Çap şəkli, yazı şəkli. Böyük M, küçük M. Böyük çap şəkli, yazı şəkli. Böyük A, küçük A. L. Yazı çap şəkli, yazı şəkli. Böyük M, küçük M. N yox, L. L. Böyük L, küçük L. Küçük L. Aferin. Hop. L hərfi Saiddir, Samiddir. Said. Samid. A hərfi Saiddir, Samid. Said. N hərfi Saiddir, Samid. Samid. E hərfi Saiddir, Samid. Samid. E hərfi Saiddir, Samid. Said. L hərfi Saiddir, Samid. Samid. Aferin. İndi samitləri də qara ilə elə. Aferin. Bu günlük dərsimiz bu qədər. Deyilmiş. Ağlar quruyub, uca yığdım, gətirdim. Qatlayıb götürəcəm indi. Bu arada... Mən yalan danışmağı sevmirəm. Dəsmalları, çay dəsmallarıdır, ev geyimləridir, alt paltarlarıdır. Heç birini ütüləmirəm bura gələndən. Çünki işıq faciəvi surətdə çox yazır, çox şey ütüləyəndə də. Ona görə ən çox üst geyimlərini ütüləyirəm. İndi özümüzü belə özümüzə gələndən sonra, kreditimiz qutarandan sonra, nə bilim, toparlanandan sonra yenidən başlayaram ütüləməyə. Mən ütüləməyi sevirəm. Yəni ki, ərindiyimdən, ay, ütüləməyi sevmirəm, eləmək istəmirəm deyə, ütüləmirəm deyə fikirləşməyin. Ütüləməyi sevirəm. Məndən olsa hamısını ütüləyərəm. Sadəcə, bilirsiniz də, işıq bloqu da gəlir ki, ayın axırı, sonra başqa şeydən kəsib, gərək ona ödəyən şey eləyim. Ona görə fikirləşirəm ki, evi yoxdur, evdə onsuz da demək olar ki, gündə 2 dəfə, 3 dəfə mən çay dəsmalını dəyişirəm, istanır eləyir. Ya üstünə ləkə düşdü, sırası atıram yuyulmağa ki, yuyular.
Eləcə dəsmal olsun. Hər gün dəsmal dəyişirəm hamamda. Nazlı tez-tez əllərini yuyurdu. Yəni dəsmallar su olur. Bizdə də su şulka qurudan yoxdur. Qurudan olsa da zaten hələ ki nə qazımız var, nə kombimizi işlədə bilirik. Ona görə heç su şulka yeri də qoymayıblar ki düzəldək. Belə. Yəni onsuz da mən tez-tez dəyişirəm bunları deyə. Ütüləməyə də gərək görmürəm. Amma haçan ki hər şey oturacaq, yerli yerində olacaq, rahat-rahat hər şeyimizi eləyə biləcəyik. Onda ütü işinə də geri dönəcəm. Yəni, deməyim ondadır ki, üst geyimlərini ütüləyirəm. Alt geyimlərini olsun, dəsmallar olsun, çay dəsmalları olsun, pastellər olsun, ütüləmirəm onları. Çox nadirən olar ki, oturaram, başlayaram, onları da ütüləyərəm. Amma bu evə gələndən çox nadirən olub. İndi bunları qatdayım. Sonra da yerinə yerləşdirim. Bu arada axşam gecə ütüm olacaq. Eşadın köynəkləri var, Nazlının üst geyimləri var. Hazırlığa falan gedəndə geyindirdiyim. Onları ütüləyəcəm mütləq. Sonra Nazlının alt paltarlarını ütüləyəcəm. Maykaları falan var. Keçən səfər yumuşam. Ütüləməmiş qoymuşam. Onları da gətirib ütüləyəcəm. Bəzən geyimləri yerinə yerləşdirirəm. Nazlının demək olar çox şeyini ütüləyirəm. Yerinə yerləşdirirəm. Məsəl üçün, ütünü ütüləməyə başlayanda çıxardıram, onları da ütüləyirəm. Ortalıqda qalmasın, ora-bura getməsin deyənə, yəni gözümə belə dağ kimi görünməsin deyənə, hərəsini öz yerinə yerləşdirirəm. Sadəcə, məsəl üçün, qabaqdan belə yığıram ki, bunlar ütülənməyib, bunları ütü vaxtı ütüləyəcəm. Belə, indi bunların hamısını qatlayım, yerinə yerləşdirim. Bu arada ütü masası qapının arxasındaydı. Onu qəşəyini təmizlədim. Orada toz basırdı. Pəncərə bilirsiniz açıqdı. Hər yer toz olur. Onu da toz olurdu. Götürdüm, şkafda yer elədim. Məndə belə donları falan asmaq üçün yeri var. Orada elə çox uzun don yoxdur. Uzun olanın da ətəyini qatlayıb belə özünü salıb digər tərəfə astım. Ütü masasında kutqalar olan yerə qoydum. Ütünü də elə ora qoydum. Göstərərəm indi sizə. Qapının arxasında da koridorda hamamın yanında belə bizdə künç kimi yer var. Boşluq düzəldiblər. Oranı niyə qoyublar bilmirəm. Amma orada boşluq var. Xərçələri ora qoymuşdum. Pis görünürdü. Gətirdim onları da qapının arxasına qoydum. Həm də belə olanda qapı daha çox açılır. Göstərim, sonra qatlayaram. Baxın, bura gətirdim, qoydum bu iki xəlçəni. Düzdür, mən bunları istifadə eləmirəm. Digər evdə daha çox istifadə eləmişəm. Bunlar təmiz xalçadılar. Kiçik xalçadır. Kiçik deyəndə bir əlinin, bilmirəm, iki yarımadır, səhv eləmirəmsə. Elə olmalıdır ya, 1.60-ın neçəyən. Üstündə var, yuyulmağa verəndə. Üstünə qeyd edirlər axı ölçülərini falan. Yuyulandan sonra da sərməmişəm, istifadə eləməmişəm yəni. Böyük ehtimal ki, bunları Nazlı üçün saxlayaram. Ya da nəsə belə konseptə uyğun bir şey olanda sərə bilərəm. Amma belə istifadə eləmirəm. Heç nə ilə rəngləri uymur deyənə sevmirəm istifadə eləməyi. Bilmirəm, bəlkə düzdür bizdə qazımız olsa istifadə olacaq koridorda. Olmasa bəlkə koridora sərə bilərəm. Ola bilər ki, sərim ora. Amma başqa heç ara sərmək kimi fikrim yoxdur. Sərsəm koridora sərərəm. Əslində, heç orada da sevmərəm. Açıq rəng bir şeylər istəyərəm orada sərmək, amma bilmirəm, baxaram. Yəni ki, bunu bura qoydum. Burada əvvəl ütü masası ilə ütünü qoymuşdum. Ütü masasını divara sökəmişdim, ütünü də yerə qoymuşdum. Dediyim ki, burada donları bura elədim. Geyimədiklərimi Nazlı üçün saxlayıram. Ən arıq vaxtlarımda geyindiklərim var. Onları Nazlı üçün saxlayıram ki, böyüyəndə geyinər. Bu mamamınkidir. Geyinmişdim, qəşəng qaldı mənə. Geyinmir onsuz da, aldım əlindən. Sonra belə bir iki dənə don var burada. Onları buradan çıxardıb bura qoydum. Ütü masasında belə bura yerləşdirdim. Ütünü də qoydum tikiş maşının üstünə. Belə, bu da qurtqamdır. Buna nə deyirlər? Yazlıqdır, vetrovka kimi. Nazlının gəlinliyidir.
falan da böyle elədim. Danışmak istiyorum, ses çoktu. Biraz dəyişiklik eləmişdim. İndi eləməmişəm, çoxdan eləmişəm. Çorabları falan belə qoymuşam orqanayzerə. Belə eləyəndə düşür qəşək. Gözünə laf qəşək görünür. Anı, sən bilirsən də hansı başı qarşı.
olanı kaldıralım yoksa çıkkılı olanı? O büyük olanı yoksa şu çıkkılı olanı? Hasan.